Ermənistanın Batumi iddiaları. Gürcüstan tərəfindən buğdanın yerüstü marşrutla Ermənistana daşınmasının qadağan edilməsi fonunda 2018-ci ilin dekabr ayının 1-dən Qafqaz Poetik Qafqaz xətti üzrə müntəzəm bərə hərəkatının dayandırılması ilə bağlı hadisələr Yerevanda təşvişə səbəb olub. Ermənistan tərəfi buğdanı nə dəniz, nə də yerüstü yollarla ala bilmir. Bu səbəbdən ermənilər qonşularını ittiham etməkdən başqa bir yol tapmayıblar. Bundan əlavə Gürcüstana ərazi iddiaları irəli sürməyə başlayıblar. 100 il əvvəl Türkiyə və Rusiya regionu Ermənistanın hesabına bölüşdürüblər. Faktiki olaraq Batum erməni torpaqlarına dəyişdirilib. Halbuki Batum limanının Ermənistana anklav şəkildə verilməsi barədə çoxlu söhbət gedirdi. Bəlkə də bu buğdanın nəqli məsələsinə görə bir növ kompensasiya ola bilər. Ermənistan hökuməti bu barədə düşünməlidir. Bu isə yalnız eyham deyil. Batumini və bütövlükdə Acaryanın Ermənistanın tərkibinə daxil edilməsinə açıq çağırışdır. Gürcüstanlı politoloq Qulbad Rizqladzə Virtualaz.org-un suallarını cavablandıraraq bildirib ki, Ermənistan kivlərində səslənmiş bəyanatı qəribə adlandırmaqdan başqa çarə yoxdur. Bizə bircə erməni fəallarının hansı ərazi iddiaları çatışmırdı. Bu anlaşılmazdır və müzakirə mövzusu deyil. Batumi Gürcü şəhəridir. O bir vaxtlar Rusiya imperiyasına birləşdirib, Birinci Dünya müharibəsindən sonra Batumi Gürcüstanın tərkibində olub. Buna görə də Batumini Acari barəsində heç kimdə sual yaranmamalıdır. O qeyd edib ki, Türkiyədə Gürcüstanın ərazi bütövlüyünü, onun müstəqilliyini elan etdiyi sərhədləri daxilində tanıyır. Hazırda Ermənistan keçid mərhələsindədir. Köhnə hakimiyyəti gedib, yenisi hələ formalaşmayıb. Dərin daxili ziddiyyətlər var. Hakimiyyət və mülkiyyət yenidən bölüşdürüləcək. Ermənistan yol ayrıcındadır və müəyyən müddət ərzində orada radikallar, qaynaq başçıları, hətta təxribatçılar da boy göstərəcək ki, bunlar özlərinə vətənpərvərlik üzərində xal qazandırırlar. Lakin Ermənistanda kimsə qonşularının hesabına öz maraqlarını gerçəkləşdirmək istəyirsə, qaçılmaz olaraq bütün tərəflərdən təzyiqlərlə qarşılaşacaq. Bu cür iddiaların heç bir şansı yoxdur. Ekspert deyir ki, hazırki vəziyyətdə Nikol Paşinyan da, digər siyasətçilər də səsküylü bəyanatlar verirlər. Ermənistanın bütün siyasi elitası gərginlik içindədir. Hamı bilir ki, Qafqazda ciddi siyasi dəyişikliklər gözlənilir. Digər Gürcüstanlı politoloq və Qafqazşünas Mamika Arishidze bildirib ki, Gürcüstana qarşı iddialarda qeyri-adi heç nə görmür. Bunlarla ötən əsrdə də qarşılaşıblar, lakin bütün iddialar yalandır. Əlbəttə ki, 1920-ci ilin sənədləri üzrə müzakirə aparmaq olar, amma 1918-ci ilin sənədləri üzrə deyil. 1920-ci ildə Batumiyə Porto Kranko statusunun verilməsi müzakirə edilib. Lakin kivlər bəzən keçmiş ərazilər və dövlət sərhədləri məsələlərini qaldırırlar. Düzdür, Qafqazda sərhədlər, o cümlədən erməni sərhədləri dəyişdirilib. Lakin heç zaman Batumi Ermənistanın nüfuz dairəsinə daxil olmayıb. Hətta xristianlığa qədərki dövrdə belə.